65 yaş ve ondan yukarı olan yaş grupları artık vaksinasyon içine cəlb olunublar ve vaksinasyon işi aparılır. Diğer grup insanlar var ki, hansı ki gələ bilmirlər vaksinasyon için. Onlar için şərait mobil grupalar yaradılıb, evlerde vaksinasyon işini yerine getirilir. Hələlik bugüne kadar artık 439 nəfər əhali vaksinasyon olunub ve elə bir ağırlaşmamız şükür Allah'a yoxdur. Çox yüngül allergik reaksiyalar olub, çox yüngül şəkildə onlar da aradan götürülüb. Mən özüm elektron qaydada müraciət elədim. Sonra tibb işçiləri çox mehriban bizi qarşıladılar. Vaksinasiyadan keçdim. Özümü çox yaxşı hiss edirəm.